İzləyicilər, hörmətli media nümayəndələri, müstəqil jurnalistlər, mən müstəqil jurnalist Vüqar Quliyev. Diqqətinizə çatdırıram ki, mən 2015-ci ildə Heydər Əliyev Fondunun təşəbbüsü ilə inşa olunan, Cəlilabad rayonunda inşa olunan Körpələr Evi Uşaq Bağçasının Cəlilabad rayon meri Ramin Əmənov tərəfindən mənimsənilməsi və Cəlilabad rayon Kommunal Müəssisələr Kombinatının müdiri İslam İskəndərovun dövlət əmlakında öz başınalıq etməsi və dövlət əmlakını şəxsi maraqları üçün istifadə etməsi ilə bağlı bir neçə dəfə aidiyyatı qurumlara müraciət etmişəm. Sonuncu dəfə 2023-cü ilin oktyabr ayında mən Ramin Əmənovun qanun səmərləri ilə bağlı, dövlət əmlakının mənimsənməsi ilə bağlı müraciət edəndə Cəlilabad rayon polis şöbəsinin rəisi, polis polkovniki Polad Qarayev məni xidməti iş otağına çağırıb və bildirdi ki, bu məsələ ilə bağlı heç bir yazı yazmayın və heç bir quruma müraciət etməyin. Mənsə və diqqətinizə çatdırmaq istəyirəm ki, əsas bir məsələni diqqətinizə çatdırmaq istəyirəm ki, Ramin Əmənov Cəlilabad rayon polis şöbəsinin rəisi Polad Qarayevin dayısı oğlu olduğu bildirilir. Elə bu səbəbdən də Polad Qarayev mənə belə bir qanunsuz tələb irəli sürdü. Mən isə onun qanunsuz tələbinə razı olmadım. Və Polad Qarayev Cəlilabad rayon məhkəməsinin hakimi, hazırda Beyləqan rayon məhkəməsinin hakimi olduğu deyilən Qalib Paşayevin ədalətsiz və sifarişli hökmü əsasında 20 gün inzibati qaydada məni həbs etdirdi. Və mən 20 gün müddət bitəndən sonra mənə apardılar, təkrar apardılar Polad Qarayevin yanına və Polad Qarayev bildirdi ki, bu dəfə yenə də belə bir şeylərə yol versən, belə bir müraciətlər etsən, səni 5 il müddətinə narkotiklə həbsə göndərəcəm. Ondan sonra mən yenə də haqlı mübarizəmdən çəkinmədim və bu məsələlərlə bağlı aidiyyatı qurumlara müraciət etdim. Məsələlərdə müraciət etdiyimə görə narkotiklə həbs etməyi bir qırağa qoydular, başladılar kiçik məmurlardan istifadə etməklə məni təhdid və təzyiqlərə məruz qoymalı. Yəni, Ramin Əmənov və İslam İskəndərov Cəlilabad rayon məhkəməsinin hakimi İlxan Əmrəliyev Əmrəliyevin sifariş əsasında İlxan Əmrəliyev müəyyən edir ki, Ramin Əmənovun güya mən şərəf və ləyaqətini alçatmışam və Ramin Əmənovun şərəf və ləyaqətinin qiyməti 5000 manatdır. İslam İskəndərovun şərəf və ləyaqətinin qiyməti 4000 manatdır. Yəni, dövlətə məlumat vermək, prezidentin mənə siqnal verin, mənə məlumat verin dediyinə görə ona siqnal vermək, məlumat vermək qiyməti 5000 manat, 4000 manatdır və əlavə olaraq kiminsə şərəf və ləyaqətini alçatmaq deməkdir. Və bu da bitmir, bununla da bitmir. Hal-hazırda mən polis təzyiqinə və təhdidlərinə məruz qalmışam. Deməli, etibarnamə ilə idarə etdiyim avtomobili və mənə məxsus sürücülük vəsiqəmi qanunsuz olaraq məndən polis əməkdaşları, Bakı şəhər Dövlət Yol Polis Bölməsinin əməkdaşları qanunsuz olaraq məcburi şəkildə tələb ediblər ki, verməsən sürücülük vəsiqəni və şəxsi vəsiqəni təqdim etməsən polisə müqavimətlə və itaətsizlə səni postpatrul çağırıb sənə aparacaq səri. Mən də məcbur qalıb sürücülük vəsiqəmi və şəxsiyyət vəsiqəmi onlara təqdim etmişəm və etibarnamə ilə idarə etdiyim avtomobili duracağa təmin ediblər. Hətta mən avtomobilin cəriməsi, yəni cəriməsi olub, həmin cəriməni də yerində ödəyirdim, ödəyə bilirdim. Bu halda sürücülük vəsiqəmi də alıblar və avtomobili dayanacağa, duracağa təmin ediblər. Bu onu göstərir ki, bu mənə qarşı aparılan aqressiv bir kampaniyanın nəticəsidir. Bu polis bunu sifarişlə edir, sifariş əsasında edir və bu da azmış kimi hələ polis tərəfindən də bir 1000 manata yaxın mənə cərimə yazıblar, avtomobilə cərimə yazıblar, sürücülük və hüququndan məni məhrum ediblər. Bunlar hamısı qanunsuzdur, bunlar polisin sifarişidir, bunlar Polad Qarayevin sifarişidir, çünki onun dayısı oğlu olduğu deyilən, bildirilən qohumundan şikayət edirəm. Onun dayısı oğlu
olduğu deyilən Ramin Əmənov dövlət əmlakını mənimsəyib, Heydər Əliyev fondunun təşəbbüsü ilə inşa olunan, Cəlilabadda inşa olunan, 2015-ci ildə inşa olunan Bənövşə uşaq bağçasını mənimsəyib və o hazırda orada texno tədris mərkəzi yerləşdirilib. Əslində bu faktları araşdırmamaq, dövlətə xidmət edirik deyib, yalandan dövlət əmlakını talayanlara xidmət etmək şərəf vələyə, dövlətin şərəf vələyəqətini alçatmaq deməkdir. Dövlətə dəstək olan vətəndaşları təhdid etmək, təqib etmək, əsaslı olaraq cərimə yazmaq və onların sürücülük vəsiqəsini, sürücülük hüququndan qanunsuz olaraq sifariş əsasında məhrum etmək, bu özü insanların, dövlətin və qanunların şərəf və ləyaqətini alçatmaq deməkdir. Azərbaycanda olan xarici ölkələrin diplomatik əlaqələrinə səslənirəm. Mən yaxın günlərdə hansısa bir Fransanımı, Amerikanımı, başqa bir ölkələrin diplomatik əlaqələrinin qarşısında özümü yandıraraq intihar edəcəm. Bunu mən Azərbaycanın ali hakimiyyət orqanlarının diqqətinə çatdırıram. Polis öz başınalığına son qoyulsun. Mənə qarşı olunan psixoloji təzyiqlərə son qoyulsun, təqiblərə son qoyulsun. Mənim sürücülük vəsiqəmi, sürücülük hüququmdan əsaslı olaraq məhrum olunmuşam. Bunu polis sifariş əsasında eləyib. Bu məsələlər araşdırılsın. Mən psixoloji təzyiqlərə dözməyib intihar edəcəyəm. Bunu Azərbaycan hakimiyyətinin, Azərbaycan ali hakimiyyət orqanlarının diqqətinə çatdırıram. Diqqətinizə görə təşəkkür edirəm.